Salam əziz həmvətənlərimiz. Biz Azərbaycandan gəlmiş media nümayəndələri və bir həkim Latviya İnvestisiya və İnkişaf Agentliyinin Azərbaycan nümayəndəliyinin dəvəti ilə Riqa şəhərindəyik və buradan isə Yurmala şəhərinə yollanacaq. Məqsədimiz sizi Latviyanın səhiyyə xidmətləri ilə tanış etməkdir. Xəstəxanalar, klinikalar, bərpa mərkəzləri Latviyada son illər çox böyük uğurlar qazandığından biz bu yerin, bu məkanın tibb müəssisələri ilə sizi yaxından tanış etmək istərdik. Təbii ki, ölkəmizdən hər il müxtəlif yerlərə, o cümlədən İrana, Türkiyəyə, Avropaya, hətta Amerikaya, İsrailə gedənlər çox olur. Amma daha az məbləğlə Avropa səviyyəli tibbi xidmət mənə elə gəlir ki, Latviyada çox yüksək səviyyədədir və sizi məqsədimiz bu xidmət səviyyəsi ilə yaxından tanış etməkdir. Amma bugün biz Latviyanın paytaxtı Riqa şəhərindəyik və birazdan Yurmalıya yollanacağıq. Diqqətinizi bizə yönəldin və bu gözəllikdən siz də zövq alın.